Kərbəla, Kərbəla, Kərbəla. Saldı şərər səmayə Hüseyn suz ahidən, səs xəlq olundu canı bepərverdi qaridən. Hüseyn mən səndən artıq aşıq idim Əkbər oğluva. Taha şəbihi xalqən o xulqən yaratmışam. Hüseyn çox tutma Əkbər adini, otvurma ərşimə. Əkbər sənin balondu, bəli mən yaratmışam. Bilmiyəm, niyə bunlar yoxdur? Çəşmən səndən artıq aşıq idim Əkbər oğluva, Taha şəbihi xəlqən o xulqən yaratmışam. Çox tutma Əkbər adini, otvurma ərşimə. Əkbər sənin balondu, vəli mən yaratmışam. Hüseyn, Hüseyn, şərəf o izzətün faiq. Allahu Əkbər, qoy bunları yox eyim da. Vəxtim çox keçdi. Mələklər dedi, Allah, bu Hüseyni görəksən, ələ yaxcalı. Niyə bunu qutarmıyorsan? Nə olar İbrahimə yolladığın fidyədən İsmailin əvəzinə və fədəynahu bizibhən əzim. İndi əlam Hüseynə də belə bir şey yollayasan. Dedi, baba, Hüseyni qatmayın onlara. Şərəf o izzəti faiq gəli hər bir şərəfə. Eyni Kəbəm Şərəf o izzəti faiq gəli hər bir şərəfə. Eyni qibləmdi Hüseyn, dönsə gər hər tərəfə. Özü Kəbəm, gözü zəmzəm, o çuxur yer ərəfə. Özü Kəbəm, gözü zəmzəm, o çuxur yer ərəfə. Ondan baxdı, baxdı, dedi Hüseyn, əgər istüsən olsun cəmalım mənə sari. Niyə qiblə gəzəysən, yıxıl mətfənə sari. Yaram çoxdi Hüseynim, yüzün üstə sürünmə. Verim Kəbiyə dəstur, dolansın sənə sar. Ondan bir dəfə baxdı, ey kərim aşiq, göz aç, dünyanı da verdim sənə. Sən razısən, ərş o, fərş o, sedrəyə əlanı da verdim sənə. Sən razı olmadın, tac o təxt-i rozeyi rizvanı da verdim sənə. Sən məhşər günü mənim də nəyim var səninki deyil. Ey kərim aşiq, xilqətin göçəhliqi sən eyləyən sodadədi. Ənbiyadə əllərindən öhbəcə amadədi. Bax, bu sizin müjdözdi, rismane eşqüvi, xəlqin əlindən qırmaram. Taət o təsbih xəlqə sənsiz imza vırmaram. Hüseyn, ağlasa qeyri müsəlman da sənə yandırmaram. Ahi ateş bare, bundan çox bürünmə ya Hüseyn. Ot yağar gödən yerə, bəsdi sürünmə. Ucadan denən Hüseyn.